Salam değerli həmvətənlərim, hər birinizə salam deyirəm. Salam Zəki bəy. Necəsiniz? Gözəl efirdən sizin xidmətinizdə mən Qabil Türkoğlu və Zəki Səlimi. Zəki bəy buyurun. Sağ ol. Allah razı olsun həqiqətən. Mən burada deyərdim ki, yəni ki bunu elə demək istəyirəm ki, yəni ki həqiqətən bu tarixi bir söz olsun və hamı bunu dərindən başa düşsün. İlahi məzlum xalqın haqqını Yezidi Kürd diktator İlham rejimindən tələb edən, heç nədən qorxmayan, satılmayan həqiqi İmam Hüseyn davamçıları başda Qabildi, yəni Elşaddı, Mirzəlidir, necə deyərlər, Turaldı, bizik, yəni bizim bütün komandamızdır və qeyrətli mərd nər evladlarımızı ilahi qorusun və Allahın nəzəri bunların hamısının başının üstündə olsun, həqiqətən. Yəni heç nədən çəkinməsinlər, qorxmasınlar, çünki biz haqq yolundayıq. Nə qədər ki zalım hakimin xidmətində, qulluğunda nökərsiz, bilin ki sonsuz ilahi rəhmət dərgahından məhrumsuz. Yəni bunu hamı başa düşsün, hamı anlasın bunu. Moderatorlara da buradan təmiz ürəkdən təşəkkür edirik, sidqi ürəkdən sağ olsunlar, Allah razı olsun ki qoymurlar ki trollar burada istədiklərini yazsınlar. Buyur Qabil, Allah saxlamış, buyur. Deməli, dəyərli həmvətənim, dəyərli soydaşlarım, önəmli xəbərlər var. Önəmli xəbərlər var. Bu gün burada klanlar arası davadan danışacağıq. Bu gün burada artıq Türkiyə Müdafiə Naziri hamımız bilirdik ki, Azərbaycandadır. Ruslar onu Xan kəndinə buraxmadılar, aləmdə idi bir-birinə. Bu gün burada nazirin arvadı ölkədən qaçırdı. Daha doğrusu nazirdən də güclü adamdı o adam. Arvadı ölkədən qaçırdı. Onu tutdular, ondan danışacağıq. İstirahət mərkəzini kim yandırdı, ondan danışacağıq. Çox güman ki, mən bildiyim qədər nə Kəmaləddin istirahət mərkəzini məlumata baxanda diqqət yetirəcəyik. Sonra o yaramazdan danışacağıq, o diaspora rəhbərindən. Zaten bütün diaspora rəhbərlərinin hamısı ermənidir bizdə. Sonra da deyirlər ki, niyə ermənilərin xarici diasporası güclüdür, bizdə zəifdir. Elə mən indi istəyirəm ki TikTok'da xırda bir başlıq verim və amma ki Zəki bəy bundan danışsın, elə mən TikTok'a da bir xırda başlıq verim, çünki bu yayımdan sonra Mən elə bir TikTok'da şey, biraz bir balaca Qabil qurbandan danışım, o oyuna sonra başka söhbətleri eləyərdik. Bir ha, kişi buyurun sözüm buyurun, var. ha, qurban, Ha. eyvallah, qurbanın da O barədə qurbanın planı istərdim da deyim haber. ki, Bizim ha? ben abi Zeki Bey, o benim yaş düzdü, ben balacayam. Kurbanı quru quru qayırmaq üçün sen yaşta her an öz yaşı var, öz baba var Neyse. da. Bizden çok öyle, bizden o hele çok şeyleri bilmir de anlamır. Yani ben burada isterdim en evvel kurban meselesine yok. Birinci siyasetçi ne demekti? Yani ama ki yani ki dövlət xadimi nə demək? Yəni bunun anlayışını belə xırda formada vermək istərdim ki, əvvəlcə biraz sonra başa düşəsiniz ki, nəyə görə bizlə onların arasında fərq var da? Məsələn, bu rejimlə, zadla nə fərq var? Siyasətçi o deməkdir ki, siyasətçi yəni ki, səs yığmaqla məşğuldur, şoyla məşğuldur, qoltuq altı partiyalar var, bax siyasətçilər. Bax bu siyasətçi deyəndə bunları görməlisiniz. Bax qurban kimilər, bunlar siyasətçidirlər, fahişəliklə məşğuldurlar. Yani bunlar dövlət xadimi deyirlər. Dövlət xadimi burada biz kime deyə bilərik? Bax bunu da size deyim ki siz biləsiniz dövlət xadimi nə deməkdir? Anlayışını bilirəm siz. Deyim ki siz anlayasınız onun dərinliyini. Bax dövlət xadimi biz deyə bilərik. Məsələn üçün Qabil qardaşıma, Elşad qardaşıma. Yani açıqlayacağım hamını. Niyə dövlət xadimi söhbəti deyirəm? İsfəndiyar Vahabzadəyə dövlət xadimi deyə bilərik. Əli Kərimliyə dövlət xadimi deyə bilərik. Seymur Həzziyə dövlət xadimi deyə bilərik. Başa düşürsünüz? Mirzəliyə deyə bilərik bunu, məsələn, cavandır məsələn üçün da belə, amma dövlət xadimidir. Ya, yəni onun görünüşünə, həyatının baxışına siz gəlib fikir verəsiniz. Baxmayaraq ki, söylürlər bunların içərisində var, məsələn üçün, ədəbi danışanı da var, məsələn üçün. Və yaxud məsələn götürək Turalı,
məsələn, bu dövlət xadimi anlayışını və yaxud zəki kişini götürək, misal seçirəm sizə. Niyə? Çünki dövlət xadimi həm keçmişi, həm bugünü, həm gələcəyi fikirləşir. Millətinin, xalqının, vətəninin qeyrətini fikirləşir. Onun bərpa olunmasını, yaxşı yaşamasını fikirləşir. Yəni, dövlət xadimi budur. Sözünün mənasında bu insanları siz gərək görəsiniz ki, başa düşəsiniz ki, dövlət xadimi nə deməkdir? İndi ki, o qurban məsələsi barədə deyirəm ki, mən həqiqətən də qurban mənim Azad Söz kanalında yəni sözləri maza qoydu məni, yəni qurban. Və deyir ki, mən tanımıram. Özü də deyir ki, mən mənə atırlar. Sənə nəyə atırlar ki? Çox maraqlı ki, mənə görə tez veriliş açdın. Həqiqətən də qurban mənə görə tez veriliş açdı. Səbəb nə idi? Səni, yəni ki, göydən yəni alovlu, yəni nədir ki, bu sən belə göynəyirsən də yanımına da belə alovlu. Hamısının nakolkasını verirsən. Yəni qurban, bunu sən gözəl bilirsən ki, doğrudan da. Özü də deyirsən ki, mənim adamlarıma kim ilişsə polisə verərəm. Gör, sözə bax, adamlarıma kim ilişsə polisə verərəm, ha. Aya, sən yəni kapital bankla pulları yığırsan. Cəmadın pulunu kapital bank bilirsən ki, ilhamındır. Mehribanındır. Sberbank da ki, yəni mehribanla ilhamın krişasıdır. Yəni rusların burada nə ruslar, yəni burada nə qaldı ki? Yəni bunu başa düşmək lazımdır. Yəni rusun bankı olan yerdə ilhama mehribana krişalıq eləyən yerdə burada nə qaldı ki? Ay cəmaat, yəni mən burada demək istəyirəm ki, eşidin. Qurbana abunə olanın hamısının evi yıxılıbdır. Hamısı straxovka olub. Bandatlərlə, FSB ilə, oğru dünyası ilə. Hərəsi kim nə formada hamısının adı var. Hamısının, yəni onlarda adı var, başa düşəsə. Hamısını straxovka eləyir. Yəni straxov sözü nə demək istəyirəm mən, yəni ki, eləyiblər. Ya özünü tutub lüt soyundururlar, ya da ki anasını, bacısını, xanımını tutub lüt soyundururlar. Deyirlər ki, yəni bundan sonra ayda bu qədər verəsən. Əgər vermirsə, məsələn, Rusiyadadırsa, bu vermirsə, kriminalı yollayırlar onun üstünə. Kriminal başlayır, məsələn, üçün sıxışdırmağa, onun əlindən pul almağa. Bakıdadırsa, onun qovam əqrəbəsi, xanımı, uşaqları, Bakıda yollayırlar, başlar onları videosunu zadını çəkib, deyirlər ki, bunu qoyacaq YouTube-a. Yəni, baxın, görün də bu bandatlarla bu necə işləyir də, bunun bütün olan nömrələrimin də hamısı artıq bandetlərdədir, MT-dədir, Daxil İşlər Nazirliyindədir. Amma o 200 manat, 300 manat pul verənlərinin işləri yoxdur bunların. Bunların işləri o kəslərləndir ki, o kəslərin məsələn üçün dükkanı var, firması var, bazar məsələn üçün böyük bir yəni ərazisi var, hardasa bir şirkəti var. O adamlara ilişirlər bunlar. Qurban da deyir ki, yox, ki, mən kim şey eləməsə, pulu verməsə, onlar gedirlər orada sıxışdırırlar, pulunu alırlar. Azərbaycanda ailəsi varsa, tutub onları sıxışdırırlar, məcbur. Nə qədər Rusiyadan gələnlərin Bakına it oyunlar gəlir. Bəlkə yalan deyirəm mən, özünüz yazın da babının bu haqda. Özünüz zəng eləyin deyin bu haqda. Sözümdə mənim yalan var bu qurban barəsində. Özü də ki, elmi cəhətdən də, baxın da, Sərdar qardaşı Sərdara baxın, qurbana baxın, Fuad Ələsgərova baxın. Antropoloji cəhətdən pratikal baş strukturdur. Sizin indi evropeyistdir. Bunun kökü, səcərəsi ermənidir. Təmiz Azərbaycan dilində danışır da, nə olsun ki? Bir dənə neqr uşağı, doğulmuş təzə uşağı gətirin Azərbaycanda, südünü verin, böyüdün, tərtəmiz Azərbaycanıza danışacaq. Ya da bir də Çinli uşağını gətirin, böyüdün Azərbaycanda. Bunlar da həmin o ermənilərdə Azərbaycanda. Yəni, siz gərək bunu görəsiniz ki, bandatlərdə nə qədər insanların, pullu insanların avariya salıb öldürürlər, nə qədər pullu insanları durub ailəsini, zadını aparıb, meşədə soyundurub, lüt gözünün qabanı deyiblər ki, evi də sat, gətirə 50 min, 60 min dollar verirsə. Yalandır ki, yəni ticarət mərkəzlərində nə qədər insanlar başına alsa, it oyunları açırlar, PPK-nın yezdi küt polisləri, yəni rekitləri,
Bu İlhamın quldurları hamısı. Oradan da haq gedir İlham Əliyevə. Yəni siz bunu gedir görürsünüz axı başa düşün. Deyir ki ad nədir? Nətər oldu bunlar. Bəs İsraildən gələn o ki aparata ki neçə milyonlarla pul verib gətirdilər. Əlbət ki o nömrələr hamısı danışıqlar hamısı izlənilir. Bilmirsiniz bəyən bunu. Bunu ki siz yaxşı bilirsiniz artıq. Neçə dəfələrlə biz sizə demişik. Qurbanla durub aparatdan aparır. Ya çox gözünün içindən yalan danışır. Niyə? Çünki oyun oynayır, manipulyasiya edir o. Həqiqətən manipulyasiya edir. O özü nətər olursan Türkiyədə ev ala bilirsən. Nətər olursan gəlib evin şüşələriniz adını sındırırlar təzdən sonra. Bu oyun idi da manipulyasiyanı yanı bərkitmək üçün yerivi. MT-yə sənə yollayıb da burada. Kim yollayıb ki səni? Biz bunu gözəl bildik. Özün deyirsən ki, mən tanımıram. Sən mənə yaxşı tanıyırsan. Mənlə telefon danışıq da eləmsən vaxtı ikən. Çox gözəl bilirsən sən. Çünki sən 200-də adam münafiqsən. Namaz qılmağa baxmayaraq. Münafiqsən sən. Yanında da biri oturub ki, inqilabis. Bunlar bilirlər inqilabis. İndi mən burada bizə bir söz deyim sizin 200-ə də. 1982-ci ildən mən Milliyyətçi Hərəkatını yaradanam. Da onu danlı getmirəm ta. Mənim kimi 87-də, 88-də, 90-91-də PPK-nın Yezdi Kürt komandasından kimi vurub öldürmüşsünüz indiyənəcən? Mənim kimi Qarabağ döyüşlərində Qabil kimi, Elşad kimi olmuşsunuz mu? Ölümlə üz-üzə durmuşsunuz mu? Ay bir qeyrətdən 200-ə də deyirəm sizi. 200-ə də deyirəm, ama dünən danışırdınız. Mənim kimi müharibə aparmışsınız, döyüş aparmışsınız. Qabil kimi döyüşmüşsünüz. Elşad kimi 4 il Qarabağ döyüşlərində ölümlə üz-üzə olmuşsunuz. Ki inqilabdan inqilab nədir? Siz heç bilirsiniz inqilab nədir? Siz heç dövlət xadimi sözünün mənası nə də bilmirsiniz. Ki mən elə indi açdım ki siz bilirsiniz dövlət xadimi nədir, siyasətçi nədir. Siz siyasi fahişəsiniz. Açıq deyirəm bunu üz-üzə deyirəm. Yəni siz rejimin adamısınız. Aldadırsınız insanları. Yalandan da orada sayınızı artırıblar ki 130 min adam sizə baxır. Xeyr. Mənim Moskvadan da zəng eləyənlər olur, Piterdən də zəng eləyənlər olur, Rusiya bir çox yerindən, Azərbaycandan da, Avropanın özündən də, hamı sənə tanıyır yaxşıca. Yeganə bir dənə sənə hamısı nəyə görə qulaq asır? Tətər aqsa, tətər aqsa bunda ki, hər adama icazə vermirlər deməyə. İndi-indi ola bilər, çünki dağlı qurbanın reytingini qaldırmaq üçün, özdə qurban mən sənə bir şey deyim, telefon danışığım var idi ya sənə. Ki ay belə. Onu mənim dediyimə görə onu üzə çıxartdıq biz qoyduq. Mən tapşırmışdım o işi. Mən gördüm ki sənin ifşa eləyim qoyum ortalığa. O telefon danışığı var. Orada heç nə qoşulmayıb. Makina çolulmayıb. Təmiz sənin danışığında onu mənim dediyimə görə bizim kəşfiyyatçılar onu qoydular ortalığa. Bilmirdin o adam gəl çıxıb. Tanımıram səni. Tanıma ginən, lazımdır tanımaq. Yanında da bir bambulunu qoymuşsan, aqsaqqal adı altında. Heç o əlində tapanca tutub, ya sən əlində avtomat tutumsan indiyənəcən. Vətən uğrunda döyüşmüsən bizim kimi, Qabil kimi, Elşad kimi. Döyüşmüsən mənim kimi, döyüşmüsən sən. Ay bir qeyrət. Heç bilirsən müharibə nə deməkdir? Ölümlə üzrə olmaq nə deməkdir? PPK-nın Yezdi Kürt komandasına kimləri vurmuşsan indiyənəcən? Mənim kimi döyüşmüsən onlarla PPK-nın Yezdi Kürt komandası ilə. Alçaq adam. Ağlılı yığı başı var. Ged erməniliyi elə girən. Çünki bilirəm də Rusiya sənə nəyə görə bu izini veribdi. Və o məlumatları nəyə görə sən danışırsan ki İlham hansı formada 30 lirəsən. Çünki o ruslara lazımdır. Sənə yox. Sən kukulavotsan. Sən siyasətçi fahişəsən. Başqa heç kimdə olsan. Qurban, özdə atılıb. Turalla biz çoxdan tanıyırıq bir-birimizi. Turaldan soruşa bilərsən, onun verilişində mən neçə dəfə, məncə bir dəfə də çıxıb söhbət eləmişik dindarların tutulması haqqında. Sən manipulyasiyasın, niyə? Çünki də zadani almışsan. Turalla Qabilin, Elşadın, Mirzəlinin, Zəkin arasını vırmaq üçün onu yaxınlaşdırırsan özə. Mən ki bunu bilirəm yaxşı. Necə ki, Əl-Kərmli pisliyirdin, xalq cəbhəsini, Mərd zəngavər oğlanları hamısını, evin sahibi niyə tutturdun? Hə? Evin sahibi ki, sən tutturdun.
məcbur da elədin ki, elbini səhv türmədən desin ki, qurbanın burada heç günahı yoxdur. Bunu sən elədin axı. Sənin tapşırığına görə ki, sənin adın bədnam olmasın. Ama inşallah elbini səhv çıxanda həqiqəti deyəcək. Sən əlinlə tutuldu da bu adamda. Yalancının ata batasına nə elə? Nəsli erməninin altında olsun yalan deyənləri. Necədir sən üçün belə söz? Alçağın biri alçaq. Sən çoxdan insan... Niyə o qadına ki ev alır, zadı düzlü fikrimdən çıxıb ona de. Onun pulunun çoxsunu sən niyə gidin? Elə pulun hamısını verərdin o qadına da yaxşı bir villa vardı özünə. Onun adıyla pul yığdın nə qədər. Məgərləri Moskvada hansı var ki iki tükanı, nə bilim, firması nə, nəyisə varsa onları sən bandatların əlinə rekitlər. Bəylərin quldurları. Gedib pul almırlar onlardan. Alçaq adam alçaq. Nəysə qabil. Buyur Allah saxlamış. Buyur. Qabil. Yəni bu qədər mən deyərdim. Yəni qabil. Qalma sən diginən. İnşallah. Yəni mən nə lazımsa dedim. Sözüm ona. Soydaşlarım, dəyərli həmvətənlərim. Bir şey göstərim sizə. Dünənləri göstərdim. Cədəm Acuyə cavab verdi. Maraqlı şeylər var burada. Mən onları sizin diqqətinizə çatdıracağım da. Deməli, dəyərli həmvətənlərim, dünənləri bildiyiniz kimi mən bir video göstərdim sizə. Bu Gürcüstanlı Cədənin videosunu. İndi mənə cavab verib. Gəl, mən ona bir cavab verməsəm yaxşı olmaz da ayıb olar. Mən biz Gürcüstanlıları çox sevirəm. Gürcüstan Azərbaycanlılarına rəğbətim, simpatiyam böyükdür. Dünən mən buna cavab verdi. Bunu dedim, TikTok'a girmək olmur. Bu nə oyundur? Söymədim anasını, söymədim bacısını, söymədim nəslinin kökünü. Niyə söyüm axı? Mən İlham Əliyevi bir dənə sevəni söyürəm. İlham Əliyevin yanını İlham Əliyevi söyürəm. Çünki o bizim xalqımıza həqiqətən təcavüz eləyir İlham Əliyev. Eləyir və elətdirir. Bu cədə, baxın da, indi əyir oturaq düz danışaq. Baba, bu cədə. Baba, bu cədə, baba, bu cədə. Baba, belə Benzoiz kimi geyindi. Baba, Benzoiz kimi, Benzoiz kimi. Vay, ancaq vay, yabırçılıq. Ancaq belə eləyir. Uşaqlar da yığ başına. Bilmirsən bu nədir, nə yolu gedir. Baba, əllər, ancaq əllərinə bax, əllərinə bax. Balaca uşaqlar da yığ başına. Bu nə qaydadır, nə zibildir bu, haranın zibildir, bax, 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 bax. İndi güya ki, baba, hamısı məktəbli uşaqlardır, bax, yığışıblar, hamısı məktəb, fərqi yoxdur, orada bizim millətimizdir. Oradakı Azərbaycanlıların da dırnağına daş deyəndə elə bil bizim ürəyimizə dəyir o daş. Yəni, indi adama dünən demişəm, sıraz demişəmə bu nə oyundur, uşaqları başa yığma cinən. Öz hə, yaşlarınla bir 5 nəfər, 10 nəfər bulaq üstə oturarsan, bir yiyib içərsən, onda hə, oyuna cinən, nə qayırsan, qayırcan. Balacalar yığıb başına, üstəlik sosial şəbəkələrə girmək olmur bunun əlindən. İndi gəlin görək, mənə cavab verir bu, mənə. Heç nədə, Avropada yaşayan vətən xainiymiş də, baxın mənə, siz alın. Elə deyir, elə mi qabir? Buna bax, buna bax. Sən özünə şərəfsiz, yaxşı olanlara... Yaxşı qardaşlara onları istirahat etsən. Bir namaz desən, bununla oynamaq. Dağına bax, Allah'ın qasrında mən heç narkotikin belə dadını bilmirim, içəm. Sən orada durursan, orada Avropada vətən xanisən. Mən də Gürcüstanda öz... Gicdallaq oğlu, gicdallaq. 800 min adam Azərbaycandadır. Şimali Amerikada, yəni Amerika qitəsində, Kanada, Amerikada 1 milyon 200 min insanımız var. Ümumi Avropada 800 minə 1 milyondan çox insanımız var. Sən də oturmsan xayinsən Avropada. Avropada oturan xayin mi olur? Elə İlham Əliyevin qohum əqrabası, bacısı, hamısı oturub Avropada. Da onlara niyə xayin demirsən? Elə bil boğazı iskənə ilə deyişilib, boğazını ağzına o qədər veribsən ki, burada incə səs telləri yoxdur da elə bil. Oturmsan Avropada xayinsən. Avropada oturan xayin mi olur, ə? Zırrama belə-belə də mən oğru, əcə çoban qoynumu otar, ə sənə? Buna, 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 buna. Ölkəmdə öz dövlətində yaşayıram. Avara kimi də? Avara kimi də, həqimə, avara, səs tonuna bax, səs tellərinə salim elə sənin. Buna bax. Sən buna oynamaq, də buna bax, Allah'ın qasrında mən
narkotikin bile tadını bilmiyorum, hiç yapmıyorum. Sen orada durursan, orada Avrupa'da vatan kalırsan, ben de Türkistan'da öz ülkemde, öz devletimde yaşayacağım. Avara kimi de, yaşlıları da salamlayacağım, avaları da Filistin'im, oğullar kardeşimdir, baş tacımdır. Sen kimi de vatan hainleri durup orada, Polşa'da oturup, Hinduska sen babandır. Ben oğulların kardeşiyim, yaşlıların kardeşiyim, mücüklerin kardeşiyim. Akıllı Türkistanlıyım, abi Türkçü oğlu yok, Türkçü oğlu. He, sen o oğru, hansı oğru da seni kozun alan? Ben oğruların kardeşiyim, ne bileyim neyim. Sifatı niye buranı kırkırsan he? Burada sakkalsan, emişmeye göre, dıllak yalamağa göre. Dıllak yalamağa göre burada sakkal salıp buranı böyle açık saklamışsan ha? Ben oğruların kardeşiyim. Ne sen oğrular kozun alır çibi? Fikir mi? Koluma deyip Türkçe yazmışsan, Türkçe yazmışsan. Bunun bir vidine bak, bunun danışığına bak, bunun bir emeline bak, bunun bir paltosuna, bir videokasına bak. Bedbek oğlu bedbek, ne gün desen he sana? Ne kadar katı insanlar var. Ne kadar yaramaz insanlar var. Pivest verir, oğlayan kardeşimiz bu. Bah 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 bah. Kənddə şey hinduşka yumurta toy qoğrusuna oxşuyur bu. Sifətindən toy qoğrusuna oxşuyur. Dəyərli vətənlərim, demək burada mənə gəldi. Mən dünən məlumat verdim. Bilmirəm tədbir görüldü ya görülmədi. Dünən İsrağa gün məlumat verdim daha doğrusu. Rəhimov Niyazi Hüseyn oğlu, baba Qaradağda, baba bu adamdır. Qaradağda bu adam Qaradağdadır. Və təmizləyicilərin rəhbəridir də, deyək ki, qamaxozun rəhbəridir. 9 il türmədə yatan bu yaramazı kim qoyub qadınların üstünə rəhbər? Hansı ki, bütün qadınların küçədə, bayırda düzür, düzmür, hər yerdə fahişə deyir, çağırır. Qadınlara qəhbə deyir. 9 il türmədə yatan bu gicdallığı kim sağlayıb orada? Bunun götünün dağdan oğlan yoxdur o Qaradağda? Rəhimov Niyazi Hüseyn oğlu Bakı şəhər Qaradağ rayonu Qobustan qəsəbəsində mənzil kommunalda nəzarətçi işləyir. Bəzilə bizlərə zülm edir. Günümüzü, yəni aylığımızı kəsir. Ağzına gələn söyüşləri söyür bizə. Deyir, ürəyiniz hara istəyir, orada şikayət edin. Özü də Turemşikdir, 9 il türmədə yatıb. Salam Qabil bəy. Ad familiyası Rəhimov Niyazi Hüseyn oğlu. Bakı şəhər Qaradağ rayonunda Qobustan qəsəbəsində təmizlik işləri üzrə nəzarətçi işləyir və Turemşikli qadınları söyür. 325 manat maaş yazır, o pulun da çoxunu, bir hissəsini kəsir öz üçün. Yəni birbaşa qadınları yatağına soxur, soxduqları da var, yataq təşrif edir qadınlara. Buna bax. Yəni dəyələmətələn. Yəni Qobuda bir dənə kişi yoxdur, onu bir sarı götünə soxsun, başına soxsun, onu bir ağzına cırsın orada uğraşın. Heç elə lazım deyil. Elə başınaca işiyib, belə başınaca işiyib şəkilini çəkin ya videosunu çəkin. Atın belə ha. Şey mi olar ha? Namus, şərəf. Erdoğan indi ayılıb ki, törələrlə deyir idarə eləyəcəm daha ölkənə. Nə daşlar orada. Erdoğan deyir ki, törələr. Törə, İslam dini demək törə demək, konstitusiya demək törə demək. Nəysə, Erdoğan artıq indi ayıldı ki, törələrlə idarə eləyəcəm. 25 ildir nə bilim, nətər idarə eləyirdi bilmirəm. İndi deyir, törələrlə idarə eləyəcəm. Nəysə. Deməli, Heydərin nəvəsi Bakı küsələr, baxa görə bu mehman nə deyir? Mehman. Yaşlı vətəndaşları incidən, cəmaatı boğaza yıxan o pırpızbaş gədə var idi ha. Yadınızdadır, dedilər ki, onu psixoloji xəstəxanaya. Dəlixanaya yerləşdiriblər. Amma elə deyilmiş. Bugün mənim dostum onunla rastlaşıb və mənim üçün video çəkiblər. Atəşli salamlar göndəriblər. Sən demə o pırpızbaş gədə rahatsa küçədə gəzib kef edirmiş. Deməli, polis də yalan məlumat yayıb. Mən demişəm də, o gədəni bir gün kimsə öldürəcək və zibilə düşəcək. Onun qarşısı
alınmalıdır. Bu mehman yaman gözəlləşib, öz aramızdır. Bu mehman yaman gözəlləşib, bu normal bir hal deyil, hasa müxalifətçinin gözəlləşməsi. Bilirsiniz, normal adamlar gözəlləşirsə, deyirlər Əzrail'in gəlişi yaxındır, amma müxalifət də belə gözəlləşirsə, deyirlər ki, həbs yaxındır. Mehman yaman gözəlləşib, bu yaxınlar həbs edilməsə yaxşıdır. Neysə, değerli vətənlərim, değerli soydaşlarım, önemli haberlerle Qabil Türkoğlu isim. Buna ruhdur, bax Zəkibəy, hamı ruhdur. Buna bak. Azərbaycan xalqı bu cündədir, bak. Baba metrodur, bak. Bir nənə dik adam var mı, bak. Hamı bak, uyub, baba. Hamı, hamı, bak, ay millet, bak. Bircə dənə başı dik duran adam yoxdur, ha. Şey də deyir, inqilab eləyəcəm, deyir, Osman qızı. Deməli, dəyərlən vətənlərim, dəyərli soydaşlarım, önəmli xəbərlərlə Qabil Türkoğlu sizin xidmətinizdədir. Mehriban xanım ərinə mandat günü hədiyəsi hazırladı. Bu nədir? Dəyərlən vətənlərim, dəyərli soydaşlarım, bir xəbər var, onu sizə göstərim, sonra bunu verim efirə. Xəbər nədən ibarətdir? Xəbər nədən ibarətdir? Baxaq. Baxa, xəbərə baxın, ha, ayə, xəbərə baxın, ha, ay qadan alayım, ayə, ayə, buna bax, ayə. Gəlin xəbərə baxaq da. Xəbərə baxaq, xəbərə. Gəlin baxaq, xəbərə. Ya Allah. Sədərək bazarını Azərbaycanda. Yo, yo, hələ bu Sədərək bazarının birinci xəbəri göstərim, sonra ikinciyə keçərik. Buna baxın, ay millət, buna baxın. Baxıram o sosial şəbəkədə Furkan belə getdi sahibi. Sədərək Ticaret Mərkəzinin sahibi Yusif Qədimbəylinin Avropadakı söyüş blokerlərini maliyyələşdirdiyi üzə çıxıb. Yayılan məlumatlara görə bu məqsədlə yayıb Qədimbəyli gizliliyi qorumaq üçün xüsusi mexanizmlər fikirləşib, ailə üzvləri vasitəsilə sosial şəbəkələr üzərindən Süleyman Süleymanlı qənimət zahid, Qabil Məmmədov kimi söyüş müxalifətinə aylıq pul göndərib. Məlumata görə Qədimbəylinin bu əməlləri üzə çıxandan sonra araşdırma başlayıb, Sədərəkdə ciddi yoxlamaların aparılması nəzərdə tutulub. Dəyərlə vətənəm, klanlarla klanlar savaşır, kim kimə göt atmaq istəyir, kim kimə üstünə kəfləmə tökmək istəyir, kim kimin üstünə daş atmaq istəyir, ancaq Avropadakı blogerlərdən istifadə edir. Allah, Allah, Allah. Görəsən, biz olmayan da nədən istifadə edir? Əli Kərimlə, hə, o vaxt var idi, Əli Kərim. Deməli, baxın. Birinci deyir, söhüş müxalifəti deyir, qənimət deyir. Qənimətin indiyə kimi, danışdığı kimi intellektual səviyyəli heç bir adam danışmayıb. Hətta Əli Kərimli belə qənimət kimi danışmayıbdır. Əli Kərimli o vaxtı xanımına söz dedilər, özünə dedilər, Petuxan, Milli Məclis. Dedi, arvadını ver altıma salım, gör Petuxam ya Petuxdu öyləm. Yəni ki, Əli Kərimlinin belə cavanlığında Əli Kərimli basa-basa gedirdi. Sözüm, qənimət kimi mədəni danışan mı var ki, qənimətə deyirlər söhüş müxalifəti? Hər nə isə, Mirzəlinin də belə şəkilini qoyublar, elə bil ki, hallı şəkili. Nə isə, əzəm vətənlərim, bu Süleyman Süleymanlı Qabil Mirzəli qənimət, bu Sədərək Ticaret Mərkəzinin rəhbəri, Sədərək Ticaret bizə güya pul göndəribmiş. Güyə bizə pul. Nə tər göndərdi aya pulu? Bu pulu göndərdi deyən adam bir çəkini də göstərsin. Lana çəkini, çəkini. Yalansa sənin əvəcdadının, yalansa sənin nəslinin ağzına o Sədərəyə indiyə kimi girib çıxan kişilərin spermatozoidi olsun. Mehriban Əliyevanın qızlarının ağzına. Mehriban Əliyevanın nəslinin, İlham Əliyevin nəslinin ağzına olsun. Fikir ver, bir məmuru vurmaq istəyirlər. Sıraz nədən tuturlar? Bizdən əlaqəsi var imiş. Sədərəyin budur, bax, qənimət neçə dəfə pas soxubdur bu Sədərəyin. Ala, bax, burada da 13 gün bundan qabaq burada da danışır. Buna bax, qənimət yenə qənimət da. Yəni, dəyərlən vətən, nə qədər yaramaz adamlar var, nə qədər yaramaz ki, hamısı Mehriban Əliyeva edir bunu, hamısı hökumət edir bunu. Yalandan heç kim Mehribanın ilhamın icazəsi olmadan belə bir paylaşım eləyənməz Azərbaycanda. Əzəm vətənləri, dəyərli soydaşlar. Mən özüm bunu... Azərbaycanda və bəlkə də bütün Qafqazda tanımayan, adını eşitməyən yoxdur. Bəlkə Ermənistanda çoxlarının xəbəri yoxdur, amma qalanların hamısı bilir.
Bu Sədənək bazarında şirniyyat adlanan bölmədən də hamının xəbəri var. Yəni 13 gün bundan qabaq qənimət paylaşır. Mən də neçə vaxtdır material gələsidir. Daha doğrusu bir hissəsi gətiriblər. O TikTok belə gəldi. Həşiri belə atdı. Nə bilim, MG mən bir bay nə bilim nə belə gəldi. Deyirəm, mən bir loru dilində bir mən bunu başa düşmürəm. Normal məlumat atın, mən verim efirə. İki gün, üç gündür də anons eləyirəm, onu minəcəyəm. Çünki bir həftə ərzində 50 dənə şir atıbdır. 50 dənə şir. Mən göstərə bilərəm burada kimi atıbdır. Qoy istəyirsiniz göstərəm burada. 50 şir atıb. Bütün sosial şəbəkələr bundan danışır. Bircə dəqiqə göstərəm mən sizə. Dəyərli vətənlərim, dəyərli soydaşlar. Görün burada. Yəni, burada Türkiyə mediası bundan danışır. Dağılır. Bu arada SEMKA-dan danışım. SEMKA-dan danışacağım. Bir dəqiqə səbr eləyin. Baba buna baxın, buna bir cədə qoy göstərim sizə, deyəcəksiniz ki, Qabil birdən yalan deyirmi, nə bilim nə deyirmi. Hanaya bu şərəfsiz hara getdi, bu dümbələk oğlu dümbələk. Bir cədə dostlar. Deməli, opşun burada kadrar var, mən indi sizə bunu göstərmək istəyərdim, amma görüm əlimə keçirmi bu. Türkiyə mətbuatında dağılır, hamı Sədərək Ticaret Mərkəzinin rəhbərinin oğlundan danışır. Ona görə dəyərli soydaşlarım, mən də burada kadrar atıblar, heç tapamadım, bir yaxşı oğlan atmışdı. Nə sözüm indi ondan getmir dəyərli vətənlərim, görün nədən gedir sözüm. Sözüm görün nədən gedir. Dostlar, bu arada mənə video atıblar, buna bax, SEMKA danışır, 1 milyon adam jiton göndəribdi. Halal olsun birinci, SEMKA'nın o 2-3 dənə çıxışı var idi, mən onu verdim efirə. Hökumətə səslənir ki, bu qara çeşili pullar barədə tədbir görsün. SEMKA-nı verdim efirə. Efirə mən düzdür, dostlar deyir ki, Sako da pis adam deyil. Ancaq içində qurtlar var, o paxıl adamdır. Deməli, SEMKA jiton, 1 milyon jiton qazandı, yeni rekordunu təzələdi. 30 min jiton bir şir edirsə, 30 min jiton bir şir edirsə, deməli 300 jeton 10 dənə şir edir. 10 dənə də şir nə deməkdir? 30 min pul deməkdir. Elə deyil mi? Bak. 10 dənə şir 30 min pul deməkdir. Yoxsa 300 manatdan elədi, 300 dollardan elədi. Deməli 300, 900 100 min mi elədi? 100 min manat elədi hardasa. 100 min. Yəni halal olsun. Mən yəni bir söz demirəm. Halal olsun. Bircə soyundurmağı reklam eləməsinlər. O əxlaqsızlıq var idi bir ara. O xoşumuza gəlmirdi. Amma qalan bacarırlar halalı olsun. Narkotiki, hansısa bir kriminalizmi, hansısa bir boşanmanı reklam eləmirlərsə. Normalini yarışırlar, qazanırlar. Halal xoşları olsun. Başqa mən bir söz deyə bilmərəm. Deməli, Alik Qazaxlı canlıdadır. Alik Qazaxlı deyir ki, mən meyit satan deyiləm. Kim deyirsə onu pox yer, gəlsin danışaq. Hara gəlsin danışaq? Ha? Alik Qazaxlı deyir. İndi mən normalə baxıram. Oğlunu türmədən çıxartmaq istəyir. Alik Qazaxlı ona görə çıxıb danışır. Qoy danışsın. Oğlunu türmədən çıxartmaq istəyir. Normal haldır da, atadır da. Deyiləm vətən, ata. Düzdür, hər nə isə düzəməlli ata deyil o vaxtı. Onun qohumu Gədəbəyin deməli KGB rəisi onun bacanağı düşürdülər. Meyid alverdi eləyirdi. Necə deyərlər, ermənilə də əlaqəli idi. Onun atası ermənilərlə də möhkəm yaxın idi. Qaldı, başını buraxın, onu rədd edin. Hə, deməli dostlar, dəyərli həmvətənlərim. Səməd Seyidov etiraf etdi ki, yəni göstərmək istəmirəm videosunu. Səməd Seyidov etiraf etdi ki, indiki durumla biz Avropa Şurası Parlament Assambleyası, ümumiyyəcə Qərbin biz istəyini yerinə yetirənmərik. Zəki bəy, adam dedi ki, biz yəni Rusiyanın tərəfindəyik, bizdə situasiya təmiz başqa cürədir. Yəni uzun sözün qısası, Loro dilində onu demək istədi ki, xalqın anasını ağlatmışıq. Azca sərbəstlik versək Avropanın istədiyi kimi, qan su yerinə axıb İlham Əliyevi doğrayacaqlar. Yəni ki, biz xalqın gözünü qoymarıq açma. Qarabaşvili hakim partiyanın sədri oldu. Yəni, Qarabaşvili baş nazirlikdən çıxdı, partiyanın sədri oldu. Bu, onunla irəli gəlir ki, yəni,
məsuliyyətli vəzifədən çıxdı. İndi xaricdə, marişdə Putinin şərikidir, pulunu daşımaqdan, Putinin puluna, varidatına sahib çıxmaqdan məşğul olacaq. İlham Əliyev Aşbaya xəbərdarlıq eləyibdi, yalandan göt-göt danışıbdı. Biləsiniz ki, mənasız yenə osturduğunla gəyirdiyi bir döyül. Sadəcə daxili auditoriya üçün, neçə vaxt prezident susur, aya prezident, aya nə bilim, nə. Sadəcə nədir bilirsiniz? Düzdür, Hulusi Akar da Yaşar Gülər də gəldi Türkiyə Müdafiə Naziri. Onu da Ruslar Qarabağa buraxmadı. Bu anla Rusiyanın qüvvələri də gəldi, bu anla Türkiyənin də gəldi. Hətta bəzilərində belə bir fikir yarandı ki, əcaba Rusları Qarabağdan çıxardacaqlarmı? Əcaba nə olar? Ay, qardaş, heç nə olası deyil. İlham Əliyev də daxili auditoriya, yəni geri zəkalı, xalqımızın geri zəkalı təbəqəsinə belə deyək də, geri zəkalı təbəqəsinə sadəcə imitasiya eləyib, sadəcə xalqı aldatmaqla məşğul. Yox, siz belə eləməsəniz, siz bizə qarşı olan qərəzli mövqeyinizdən əl çəkməsəniz, biz də insan haqları məhkəməsində iştirak məsələsinə yenidən baxacaq. Nə insan haqqı? Sən haqqa məhkəmənə, daha doğrusu dünya haqqa məhkəməsinə çıxartmaq istəyir İlham Əliyev. Hansı insan haqqından danışır? Nədən danışır bu? Gör, nə deyir ha? Azərbaycan nümayəndə heyətinin hüquqları bərpa olunmayacağı təqdirdə, fikir var ha, bizim yəni Aşbadan qovulan deputatların hüquqları qorunmayacağı təqdirdə Azərbaycan tərəfdən də Avropa Şurası və Avropa İnsan Haqları Məhkəməsində iştirak məsələsinə yenidən baxacaq. Avropanın belə qozuna kimi sən o məhkəmədə iştirak eləyəsən ya eləməyəsən. Sadəcə bilir ki, bir pox, Avropa bunu sadəcə Paşinyanın götündən çıxan osturaq qədər dəyər vermir İlham Əliyevin bu sözünə. Sadəcə İlham Əliyev də bilir ki, dəyər verməyəcəklər. Ancaq bunu daxili auditoriya var, prezidentimiz var imiş, Dəmir Yumruq cavab verdi, Zəki bəy. Gördüm, Avropaya meydan oxudu. Bak, belə bir geri zəkalı. Pox yer o qələt eləyir, atabatası ilə, görba görna. Budunun tələbəsi. Budunun 4-cü kurs tələbəsi vəfat etdi. Deməli, turizm işinin işləri, sifariş əsasında qəbul olmuş. Deməli, necə etdi, seçinin tələbəsi, ictimai aktiv iştəki. Caridə, gicdallah yazıbdır, gicdallah yazıb burada var yoxuna soxduğunuz hökumət saytları yazıb ki, Budunun tələbəsi vəfat etdi. Amma nədən vəfat etdiyini yazmayıb. Baku esi, patrolası, nə bilinə poxu yazırlar, Budunun tələbəsi 4-cü də vəfat etdi. Amma nədən vəfat etdi? Çünki bilirlər ki, qaz deyəcək, hamısına gələcək. Nə bilim, ördək deyəcək, hamısına gələcək. Artıq heç nə yazmırlar. Yəni, qozumuzu almırıq da. Adam öldü, çibin öldü. Eşşək öləndə deyirlər bu eşşək. Yo, aç qarına yonca yedi, köftə öldü. Nə bilim, nəsə öləndə deyirlər. İt öləndə belə deyirlər ki, gəncidə iti, nə bilim, kimsə burada öldürdü. İtləri öldürürlər. Ancaq adam öləndə heç açıqlama vermirlər ki, bu nədən öldü. Nəcə İlham Əliyevin, Fransa regionda od üstünə benzin tökür. İlham Əliyev yəni özünü od hesab eləyir üstünə, indi deyir, mənim üstümə Fransa benzin tökür. Bax, İlham Əliyev deyir ki, regionda Fransa odun üstünə benzin tökür, od. Yəni, ay Fransa, bura oddur, ha, oddur, ateşəm mən, ateş. Ateşlə oynama Fransa, ateşlə. Ateşlə oynama, yəni İlham Əliyev deyir, bura oddur, mən odam, alovam, mənim üstümə benzin tökür Fransa. Od olsan nə olacaqsan? Öz qabını, öz çərçivəni yandıracaqsan. Də gicdallah, gicdallah, İlham Əliyev, gicdallah. Nəsə, keçək buna, buna keçək, Allah Allah, buna keçək, zor deyir bu cavan oğlan, Zəki bəy, bina buna bax. Abi, nə deyir orada? Avropada yaşayan dostum zəng eləmişdi, bəs. Günlük qazancını soruşdum, deyir 272 manat, 280 manat olur. Saada böldüm, bir saadına 34 manat pul qazanır. Mən işlədiyim yerdəki maaşımı saada böldüm, 1 manat 7 qəpik, 1 manat 7 qəpik pul qalır. Bir saada 1 manat 7 qəpik pul qazanır. Özümü belə çox qəribə hiss edirəm. Yəni, belə bir cındır zadıq biz. Nə yaxşı?
dedi. Ay gözəl oğlan. Nə ağızlıq elədi be, cındır nədir? Deyib bizim yanı deyirdi ki, ay cındırlar, gələcək üçün üstünüzə. Doğrayacaq sizi. İndi Azərbaycanda da deyə bilir, bütün hallarda ay gözəl insan, sən 300 manat yox, ey Avropada kim? Sən 300 euro pul alırsan. Sadəcə almalısan, sənin pulunu bu boyda Azərbaycan gənclərinin pulunu, uşaqlarının pulunu 3 dənə uşaq var, 3 dənə gənc o. Leyla, Arzu, Heydər. Bax, onlar yiyir. Onlar yiyir. Dəyərlə vətənlərim, birisi də bu gecə Məhməd Əmir Rəsulzadənin dünən axşam doğum günü idi, dünən axşam Məhməd Əmir Rəsulzadənin doğum kimi təbrik edirik? Biz nə qayrıq? Məhməd Əmir Rəsulzadənin doğum günü nə qayrıq? Nə edək də? Zəki bəy, nə edək? Heçinə nə edəcək ki, inşallah biz Bakı ayağımızı qoyan kimi həqiqətən də, yəni əvvəllər də biz barədə söhbətlər eləmişik də. Bütün şəhid olan, harada qazımız şəhid olubsa orada onun heykəlini qoyacaq. Hansı Azərbaycan ərazisində? Ən azından Məhməd Əmir Rəsulzadənin doğum günü. Sanki sıradan, heç nə xalq cəbhəsi götürdü bu plakatın bu başına Məhməd Əmiri vurdusa, o başına da Elçi bəy vurmaqdan sıçdı batırdı. Xalq cəbhəsi sıçdı batırdı. Bunu qoyaq bir qırağa. Ancaq, qardaş ayrı-ayrı söhbət edirsən, bütün o cəbhənin başında duranlar hamısının Elçi bəydən zəhləsi gedir. Ancaq nəyə görə bunu bir simbolizasiya ediblər, qoyublar ora, anlamıram mən. Anlamıram deyəndə daha İlham Əliyev də daha kalpasa, çörək, araq demir. Artıq Mehriban Əliyevanın atası, əsl atası Elçi bəy olduğu ortaya çıxdı. Yəni daha yavaş-yavaş aralanma. Amma alqışlayıram Əli Kərinin çıxışına baxdım. Xırda paylaşıblar. Məhməd Əminçi olmaq, Məhməd Əminçi orada Elçi bəyçi demir. Elçi bəy adı çəkmir. Yəni get-gedə bu Elçi bəyi silmək lazımdır. Bu gözdə Zəki bəy buyur danış. Hə. Yəni ki, həqiqətən Əli Kərimli çox gözəl danışdı, halal olsun ona, doğrudan da. Yəni, və xalq cəbhəsinin də, yəni ki, bugünləri susqunluğu çox vacibdir ki, yəni ki, seçkilər ərəfəsində gərək həlbət ki, xalq cəbhəsi sussun. Nəyə görə? Çünki o səfərlərdə də mənə Turalın verilişində də çıxış eləyəndə dedim ki, baxın, da ayın 19-unda oldu, sonra da təkrarən ikinci bir şey adı nədir, nümayişə çıxmağa 70 nəfəri həbs elədilər. İndi qurban bunu deyir ki, deyir, bu yalan ola bilər də, deyir də. Əgər yalandırsa, xalq cəbhəsilər bunu %100 deyə bilərlər ki, 70 nəfəri necə tutub apardılar. Buyur, Qabil, buyur, buyur. Səsün gəlmir. Yəni, biz başa düşməyin, bu Məhməd Əmin Rəsulzadə bitirmək istəyirlər. Yəni, Məhməd Əmin Rəsulzadə günü, ad günü, nəyiniyək, nə qayraq? Bu heç olmasa, ən azından bir sağlam hökumət olsaydı, ən azından diriliş günü qoymaq lazım idi, bax, diriliş. Qabil, dəsliklərdə bunu yazmaq lazımdır. Bu tazı bu rejim eləmir bunu. Ona görə heç nə demirik. Məhməd Əmir Rəsulzadə doğum günü qoy olsun Azərbaycan, diriliş, dirçəliş, nə bilim, nəsə bir gün qoymaq lazımdır. Bayram kimi olmalıdır, biz də o bayramı qeyd eləyək. Yəni, ona görə burada bir yazır Qabil Alikin videolarına, bax əslində o Alikin videoları deyil, o devlət təhlükəsizlik xidmətinin videolarıdır. Mənim ailəmi paylaşın, birazdan TikTokda danışacaqam mən ona, bilirsiniz də anasına lüt girəcəm onun anasının bir yerinə, narahat olmayın. Deməli, dəyərlə vətənəm, sadəcə Məhməd Əmin Rəsulzadənin doğum günü münasibətlə bütün Rəsulzadə sevənləri təbrik edirəm, ancaq yenə deyirəm, bu ad əbədiləşdirilməlidir, sıradan bir ad günü kimi olmamalıdır bu. Keçək burada deməli, diaspor sədrinin oğlu, bundan danışacaqam mən az sonra. Buna baxın, buna. Bax, gəlmişəm bura prezident seçkilərinə. Bax, qurban olun, bax, buna. Bax, bu dal-dala verir ki, arıya girsin. Bax, buna yol yoxdur. Bu dal-dala verir ki, arıya girsin. Də prezidentliyə seçkilik verib bu. Bunlardan prezident olar, ha. Dələ, keçə burada xəbər. Bu şeydə yandırılıbdır, lirikdə yerləşən deməli, təbəssüm istirahat mərkəzi yandırılıbdır. Bir əzdən mən onu verəcəm, ondan danışacam. Buna bay, Zəki bəy. Hamı əyağını öpür, pul tökür. Aya, bu Hindistanlılar da geri zəkalıdır. Buna bay, hamı pul tökür, əyağını öpür bunun. Aya, kimdir ki o qabir?
Ben ne bileyim, hasta petrotu ben ha. Hasta petrotu götürün gari bırakasın. Ya şu kere başka yerini öpmeliler. Ay kabul. Şimdi bak, böyle bir adamın elbette ki, biz de İlham'a karşı böyle. İlham'ın etrafı da İlham'a belədir de. İlham elə uzansa inan Allah'a deyirəm. Bak, minlərlə insan onu yalıyar. Bak, indi bak, belə adamlar indi arvadını, kızını gətirməz mi ona? Gətirər, körpəsini də gətirər ona. Nəzə 55-57 sayılı məktəb söküləcək. Bak, fikir ver, Zəki bəy. 57 sayılı məktəb söküləcək. Əla. Yerində məktəb tikiləcək. Yalanlar, məktəb tikməzlər onlar. Tikməzlər, inanma. Bu məktəb 2010-cu ildə milyonlarla pul qoyulub əsaslı təmir edilmişdi. Bəs bu məktəb əsaslı təmir edilmişdi 2010-cu ildə. Adicə bir evi təmir etsən, remont eləyirsən 30 il gedir ki, bu nətər yəni bir məktəbi 10 ildir əsaslı təmir ediblər. İndi təzdən bir. Bundan başqa Zəki bəy, burada bir maraqlı məqam var, buna baxın. Deməli, baxaq burada. Azərbaycandan Almaniyaya gedən və bu ölkədə uğurla çalışan həkimlərimizin statistikası. 2017-ci ildə təxminən 603 Azərbaycan həkim fəaliyyətini Azərbaycanda xitam verib, Almaniyada davam elətdirib. Fikir verin, 603. 2022-ci ildə 1432 nəfər. O deməkdir ki, 5 il ərzində ən azı hələ statistiki göstəricilərə görə 829 Azərbaycan vətəndaşı olan həkimlər, Azərbaycandakı həkimlər Almaniyaya daşınıblar. Hesablamalara görə hər il ölkəmizdən hələ rəsmi olaraq 166 həkim Almaniyaya köçür. Nəzərə alsaq ki, tibb universitetini bitirdikdən sonra Almaniyaya köçürlər. Bu da o deməkdir ki, hər il tibb universitetində müalicə profilaktika fakültəsini bitirən ortalama 700 nəfər 20-22% Almaniyaya gəlir. İndi baxın ha, tək Almaniyaya 829 həkim gəldisə, tək Almaniyaya həkimlərimizin 20-22% tibb universitetini qutaran həkimlərimizin 20-22% gəldisə Almaniyaya. Almaniya deyilə beləsi gəlmir ki, Alman dilini bilən gəlir. Alman dili ən çətin dillərdən biridir. Bir görünürdə İngiltərəyə gedik. Demək ki, bu çox savadlı adamlardır Almaniyaya gələnlər. Demək ki, 300 manada, 400 manada işləyib, adını ləkəliyib, bu rejimin saxta dərmanlarını satıb xalqı qırmaq istəməyən şərəfli həkimlərdir, əsl hipokratçılardır. Demək ki, Almaniya 20-22% gəlirsə, gör Fransaya, hələ Almaniyada bir Zəki bəy ola bizim bilir o, Almaniya Avropanın yeganə ölkəsidir ki, burada həkimlər daha böyük gücə malik olmurlar. Yəni uzun zaman lazımdır. Məsələn, Amerikada həkim getsən, tez bir zamanda adam öz klinikalarını açır, öz nə bilim nə, böyük bir güc yaradır, böyük bir rəhbər olur. Ancaq burada ancaq oturursan maaşa və vergilər də çoxdur. Hələ Almaniya bu qədər həkim gəldisə, inanın Allaha bundan da çox Amerikaya, Kanadaya, Fransaya, İngiltərəyə həkimlərimiz gedibdir. Bu nə deməkdir bilirsinizmi? Sağlam qüvvələr gedir, çürüklər qalır. Çürüklər. Ona görə, şəxsən bizim rayonda, baxın, Almaniyada bizim rayon qədər rayonda Almaniyada, məsələn, Toz rayonu boyda rayonda bir dənə xəstəxana var. Bir dənə klinika. Vəssalam. Amma gəlin Toğuzda görək neçə dənə klinika var. Rayona girirsən sol tərəfdə bir dənə yekə bir diaqnostika. Girirsən rayona köhnə xəstəxana da işləyir, yekə bir xəstəxana. Oradan acı qabağa gedirsən rayonun çıxacağı deməli təzə banisə. Hansı ki nədir? O Qılıçov qardaşlarının villasının yanında deməli orada təzə xəstəxana. Sonra gəlirsən Lemsey parkı deyilən yerə, hansı ki Zərif Əliyevə park eləmişdilər. İlham Əliyev icra başçının üzünə tüpürdü. Su qalığı da eləmişdi Gənirə Paşayeva. Lemsey parkının yanında bir dənə xəstəxana.
Sonra gəlirsən Qovlara, Qovlarda dəhşətli bir böyük xəstəxana. SSR dönəmindən qalmaq neçə dənə korpus var, neçə bina var. 1, 2, 3 dənə bina var, 4 dənə bina var. Böyük bir xəstəxana. Yəni fikir verə, hələ mən demirəm amma regional böyük qışdaqdakı xəstəxanaza belə şeylər demirəm. Mən elə demirəm amma İlham Rəhimov Cilovdarlıda xəstəxana açdı, Qədirlidə, o tərəfdə öz kəndində. Mən bunları demirəm ha hələ. Mən demirəm Nəsir doktor elə evində bir banisyan adamını qəbul eləyir. Belə şeylər demirəm. Mən demirəm evlərdə olan diş doktorları, mən demirəm başqa şeyləri. Mən demirəm hələ bu birisi poliklinika, o əvvəlki doğum evini demirəm. Orada diş yeri zad da qalıb hələ orada. Mən o hələ mən acili demirəm. Bir dənə Toz rayonunda gördünüzmü? Qovlar, LMS, köhnə banisə, təzə banisə, digər 5 dənə böyük banisə. Xırdalar demirəm ha. 5 dənə böyük banisə var. Amma içində bir dənə götlü başlı doktor var mı? 5 dənə banisənin içində bir dənə götlü başlı var mı? Bir dənə xanlar doktor var idi. O da narkotikdən çəkib əməliyyat eləyirdi. O da qocalıbdı. Axırıncı dəfə adamın böyrəyini qayçı ilə vurub kəsib lazımsızca. Qayçını da qoymuşdu içəridə. Sonra da adam tərəziyə çıxıb görüb ki, bu çəksə artı vaxt əməliyyatdan sonra çəki azalmalıdı. Bir də baxıb ki, bu boyda qayçı qalıb. Qayçı qalıb. Təzdənlər gedib deyə bəyə qayçını da çıxart bu. Böyrəyimin də biri sıradan çıxdı, mən tək böyrək qoydum. Adam qocalıb da adam ki, yaxşı doktor olub, amma qocalıb. Yəni, nəsib doktor da birisi də ancaq ölüm diagnozu qoyur. Falan vaxtı öləcəksən. Hə. Əzəm vətələr, dəyərli soydaşlarım, İlham Əliyev, baxın ha, baxın, evdə lazım, uşağı lazım, evdə lazımı qidalandırmırsansa, uşağın evdə immuniteti zəif olacaqsa, hələ-hələ su olmayacaq, pasaqla-masaqla olacaqsa, nə olacaq? Evdə daimi xəstə olacaq uşaqlar. Tez-tez uşaqlar xəstələnəcək. Külək yanından keçəndə də xəstələnəcək. İndi baxın, ölkə pis durumdadır. İnsanlar yaxşı qidalanmır. İnsanlar peçi açmır, istilik pulu yoxdur yandırmağa. Elektrik yox, olsa da o daha da baha gəlir başa. Yəni, ona görə insanlarımız xəstədir, xəstə cəmiyyət var. Baxın, Bakı dolu diagnostikadır, xəstəxanadır. İnanın Allaha, hər yer dolu xəstəxanadır. İnanın Allaha, burada Bakı boyda şəhərdə cəmi 3 dənə, 4 dənə klinika var. Bakı boyda yerdə. Əziz həmvətənlərim, ona görə, bax, ancaq xəstəxana tikilir, ancaq savadsız həkimlərin qapısının ağzında uzun quyruqlar, növbələr olur. Hələ mən Almaniya gələndə, Zəki bəy, bircə dəfə o günləri mənə iki dərman yazdılar. Bax, mədəmdə qastrit çıxdı, mikrob çıxdı, mikrob. Və mən xəstələndim, virus tutduq da biz, virus, ailəcə xəstələndik. Bax. Hayır, virus hayır. Buradakı bakteriyadır, mikrob nədir? Burada bakteriyanı öldürdü. Görsən çoxdan eləmirəm. Amma o qastritdən əmələ gələn şey idi. Yenə də o əmələ gələcək, amma ki, malicəm davam edir də. İndi gələn ay təzdən şilank salacaqlar. Mənim elə bilim, mədəmdə mikropları məhv eləmək üçün 120 tabletka yazıldı. 120 dənə antibiotik. Günə 12 tabletka içirdim mən. 10 günə içdim, qurtarmalıydım. Yəni, deməli, o mədənin o bakteriyada mikrob tərnəcə onu təmizləmək üçün idi. İndi də qastriti sağaltmaq üçün dərman atılacaq. Fikir, həmən vaxtı dərman verdilər. Ha. O dərman iki cürə idi, onu da biri poxuydu. Da insan poxundan hazırlanan dərman. Ha, da insanın poxundan da dərman hazırlanır, inanmırsınız? Hər danışmısan o barədə, dəqiq etəndə. Bəli, insan, onu da heç içmədim, qaldı, içmədim, onu qaldı, 120 dənə antibiotik içdim. Yəni, İnsanın poxundan necə dərman hazırlanır? O poxunun o önəmli yerlər, sən elə mədəyə düşür o. Orada sağlam hüceyrələr yaradır. Sağlam mühit yaradır. Virus nədir o? Virus vururlar da o nədir sənə? Nədir? Hər hansı bir virus keçir sənə peyvənd edirlər. Peyvənd nədir? O virusun daha da betərini sənə bədənə yeridirlər də. Orada onu o bir-birini yiyir. Səni sağaldır da. Yəni ona görə bir virusu ya bir bakteriyanı bir mikrobu rədd eləmək üçün başqa bir mikrob, başqa bir deməli nələrsə yeridir. Sözüm indi ondan getmir.
Zəki bəy, Almaniyada hələ görmədim ki, mən ən ağır əməliyyatlar və 2 dənə dərmandan artıq dərman yazıldığını görmədim mən. O da 6 il ərzində cəmi cümü, məsələn 2 dənə dərman dişimə yazmışlar. Qarqara edirsən, bu dərmanı da atırsan da dişdən implant qoyduranda. Bəli. Bəli. Yəni 2 dənə dərmandan artıq dərman yazmırlar, yazmayıblar, görməmişəm. Onun da biri elə belə dərman olur. Amma Azərbaycanda gedirsən, adicə uşaq qrip olubdu. Bax, bir dənə belə vərəq verirlər, resept yazırlar. Cang, cung, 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 cung. Ay, gedirsən bu dərmanları almağa. 70-80 manat tutanda adam sevinir ki, nə yaxşı, ucuz tutdu. Haçan həkimin yanına girirsən, görürsən, tək firma işçiləri çıxır. Dərman firmalarının işçiləri. So, bu dərmanları yaz, rayonda 5-6 aptek var, onlar da hamısı icra başlığını ya da həkimlərin aptekidir. Vəssalam, aptekdə satılan dərmanların 20% sənindir. So, xalqın... Amma Qabil, Sovet hökuməti vaxtı havaya verirdilər dərmanı. Pulsuz. Kasıb ailələr üçün xüsusi proqram var idi. Verirdilər pulsuz. Qazilər üçün bax pulsuz olmalıdır bu dərmanlar. Deməli, dəyərli həmvətənlərim, dəyərli soydaşlarım, yekunlaşdıracaq 55 dəqiqə defildə, çox kümək 20 dəqiqə, yarım saatə yekunlaşdıracaq, amma burada bir dəqiqə mən baxım bu xəbərlərə, görün burada başqa nəyimiz qaldı. Yəni həkimlər gedir, efirə zəng edən xanım Şəbnəmi ağ yüdü qara sərdi, Şəbnəmi, görək neynədir bu Şəbnəmi? Bəli, var. Deyinəm ki, Bakıxanlıq qəsəbəsində 5 il bundan qabaq, 4 il bundan qabaq qızını qabaq ikişirən onun qızını saxlayır. Sədaqətin deyilən qonşuluğunda o xanım yanına getdi. Allah şərdən böhtandan saxlasın. Gör efirə qoşulub nə deyir ha? Deyir, qabaqçı ərindən olan uşaq var orada. Orada uşağın var sənin burada. Gör nə deyir ha? O. 48 manat borcun var idi. O başqa kişidən olan qızına 208 manatlıq kurtka almışsan, borcunu verməmişsən. Allah Allah Allah. Sadəq xanım, bir dəqiqə qurban sizə. Siz indi 8 manat borcu vardı. 40 manatını verim, solda favoritdə yanındakı arzamlı kişidən aldım verdim. Bəli. 168 manatı verdim, Bakıda gəlib verəcəm. 400 kupulu gətirmir bu adam. Bir dəqiqə mən ona. Sadəq xanım. Bizim verişimiz 2 saat gedir, düz efirə çıxartmayacaq. Valla mən biləm, Şəbnəm elə qəhbəliyə eləməz. Hər cürə qəhbəliyə eləyə, ancaq elə qəhbəliyə eləməz, həqiqətən. Adam gör nə təri, gör nə təri, cəmatı biabr edirlər aya, bu. Görürsən, vay zəkirə, nəysə, Şəbnəmin belə pis çıxmasın, Şəbnəmin belə baldırına baxmağa cəmat 100 min verir. Əşim. Nəysə. Sonra da deyirlər. Yəsinə qismət olsun. Yəsinə qismət olsun. Zəki bəy, sonra da deyirlər ki, Furkanın arvadını, daha doğrusu nişanlısını götdülər, qayırdılar. Furkanın nişanlısını əmdilər. Niyanı əmdilər. Niyanı öpdülər. Niya əmişdi. Niya minişdi. Əbə bu keçi budur. Bax, qoyun oğlu qoyun. Buna bax, keçilərin cütləşməyini göstərir. Bax, o da bax. Budur bax, baba, buna keçilərin cütləşməyini göstərir. Bə, bu qız da öfki, TikTok-a çıxıblar, sevgilidirlər. Sevgilidirlər bunlar. Nişanlıdırlar, nişan elədirlər. Nəmli, ki, keçilərin cütləşməyini göstərir ya, nişanlısına. Yəni, sən... O necə öz namusuna qeydətin elə şey qeyri alsa. Ay Furkan deyir, bu nədir deyir, keçi keçinin belinə min, keçi keçini qayırdı. Buna bax, siz Allah buna bax. Güyə utandı da, özü əmişir, milyonlar baxır liftə, orada, burada. İnan Allaha deyirəm, indi bəzilər deyir ki, Qabil deyəndən sonra deyir, ha, baba, Zəki bəy. Aha. Qabil deyəndən sonra ki, əgər bu kürt balası Furkan, Furkandır, nə poxtusa, bu adam qızı qəbul eləsə, başqa seks videoları çıxacaq. Niyanın başqa kasetləri çıxacaq, dəhşətli. İndi hələ bir söhbət gedir ki, güya qəbul eləyəcək, nə bu kürt nəsli, kürt ailədir, onu nə danışırsınız, adam belə pula da ehtiyacı yox.
Özləni buna, sıraz düzdülər, qoşdular. Siz Allah buna baxın. Yaramazlara baxın, sırazı düzdülər, qoşdular, buna bax. Adını soruşdum etibar dedi. Sənin etibarsız adına salim. Tuşladı üstümə tapanca kimi. Sınıq kamerana, lentinə salim. Zəki bəy, sırazı... Sən danışdın o günləri, indi bunu... Evet. Mahnıya zada çevirdiler hikaye abi. Gelin biraz da yüzümüz gülsün. Biraz da yüzümüz gülsün bir buna baka göre. Bak bak buna bak. Eşki oh. Senden soymaz, senden doymaz. Oh. Yar, yar zari evden doymaz, gemli koymaz. Oğrayıblar. Hindistan burada pırıçan. Ha, Hindi bağrısını senaryini o şey oğrayıb da o. Ha, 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 ha. Oğrayıb da buna bak, buna. Amidabah Batcan. Amidabah burada şey deyilir belə. Gəlir o belə. Buna bak, hələ dalı da arayıb bana. Ha. Cənab. Zeki be, gör ne gözeldi. Hadi, hadi. Vay, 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 vay. Allah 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 Allah. Vay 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 vay. Görün. Niye de olmasın ki bu ikisi de Hindu Avro genine mensup halkı. Hindu Evropeyskiler de Hindu Evropeyskiler. Hindu Evropeyski halkı ikisi de yani değerli vatandaşlarım. Ne diyorum? Uzun süre burada çok videolar vardı bu amaçı istemiyorum bunları gösteren. Keçek dostlar Zeki Bey buyurun siz hala bir balaca münasibet bildirin. Yani həqiqətən də münasibətimiz bizim nə olacaq? Yani mən əsasən istərdim ki, həqiqətən də hamınız nər kişilərin ətrafında, nər xanımlarımızın, kişilərimizin ətrafında inqilaba hazırlaşın. Həqiqətən də ki, bu rejimə biz qalib gələ bilək. Buna qalib gəlmək üçün də heç kim heç nədən çəkinməsin. Nə Avropada olanlar, nə Rusiyada, nə Azərbaycanda olanlar. Hamı həqiqi mənada inqilaba, üç istiqamətdə, Gəncə, Sumqayıt, Bakı istiqamətində hazırlıq görülsün. Mütləq, bu rejim ancaq şillə qafaz, yumruq təpik qanır. 55 ildir bu rejimə sözlər deyilir, görbəgör atası nə qədər insanlarımızı öldürtdürdü Nargin adasında. 110 nəfər orada güllələtdirdi bu bir qeyrət görbəgör Heydər Əliyev. Oğlu da davam edir, genosid edir xalqımıza qarşı. İstəyir qida məhsulları olsun, istəyir sərhəd bağlı olsun, sığorta yox, haqq ədalət yox, qanun yox, hamını tapdalayırlar. Ağzını açanı və qurgen kiminə manipulasiya edən agentləri salıblar Avropaya ki, hamının arasında nifaq salsınlar. Zəki Həqiqətən. Bəy, Zəki bəli. Bəy, Zəki bəy, çox özür istəyirəm. Buna bax, mən dostlar gör nə atıb, ha, dostlara bax, ha. Bəli, göstər, bax, göstər. Vallahi yalan deyil, adamın götünü sikərlər, ha. Bax, Zəki bəy, adamın bəli. Belə şeyə görə götünü sikərlər. Mən dəfələrlə bunun izinə düşmüşəm, fake deyil. Mən sizə demişdim mi ki, qardaşlar, mən sizə demişdim mi ki, İlham Əliyevin təhlükəsizlik xidmətinin keçmiş əməkdaşı birbaşa efir zamanı yazdı ki, Mehriban Əliyevanın mühafizəçilərindən danışdım deyir. O filləri atan Mehriban Əliyevadır. Atır, hallanır və gülür. Atır, fili sənə atır, hallanır və gülür. İndi mən TikTokda reklam vermişəm dostlar. Budur bax, reklam vermişəm ki, 13-20 canlı yayıma çıxacam. Baba, baba, baba.
Hamınız görürsünüz də. 23.00'da canlı yayın başlayır. Baba. And olsun Allaha görün Mehriban nə yazır. And olsun həqiqi Mehriban. Ha, biləsiniz ki, həqiqi Mehriban Əliyevadır bu. Babudur, baxın. Mehriban Əliyevanı, mən səhvəsini çox gözəl tanıyıram. Baxın. Yaxşı içmişəm, kefim köçdü, fil atıb doyunca güləcəm yenə. Baxın. Mehriban Əliyeva. Dəfələrlə olubdu. Girmişəm profilini, yenə girəcəm. Yenə girəcəm. Bu sizin xətirinizə girirəm, bax, həmən. TikTok'a həmən. Düz baxım, görün Mehriban Əliyeva. Məncə Mehriban Əliyeva olmalıdır. Baxım, indi yenə də yoxlayaq. Məncə hər zaman bunu edən Mehriban Əliyeva olur. Artıq bunların sonu çatıb, siz bunları gözünüzdə böyütməyin. Gəlin, keçək indi səhviyyə baxa, profilə baxa görək. Görək Mehriban Əliyevadır mı? Gəlin, baxaq. Gəlin, baxaq. Baxıram, dəyərli həmvətənlərim. Xanımlar və cənablar. Baxaq, bir gələk. Baxıram, hanı o Mehribanın video. Deyəsən, silibdi. Deyəsən, silibdi, sildi. Baxın, bu dəqiqə deyəcəm də. Əlisən vətən, bu dəqiqə deyəcəm, bir də səbirli olun. Bu yazır da silir bir də görsən. Bir dənə ayılır axı. Deyirə, bu nə də, nə qardığım də. Dəyərlən vətən, bu dəqiqə baxın, sildi. Ayo, silməyib. Bu da buradadır. İndi gəlin girək. Bax, bu da burada. Bax, Mehriban Əliyevanın yaz. Nəysə, gözəl yayınla, görə, bax, burada gözəl nə? Proqramınla sizin xidmətinizdə olacaq. İndi gəlin girək içinə. Gəlin girək içinə. Ancaq Mehriban, bu köhnə səhvə deyil. Ola bilər, bunun bir səhvəsini tanıyıram, o səhvə deyil. Ancaq Mehriban Əliyevanı paylaşır, baxın. Düzdür, təzə açılan səhvədir. Təzə açılan səhvədir. Və belə paylaşırlar. Bəzi müxalifətçilərdə də belə şey var. Paylaşır. Deyəndə, sən niyə bunu paylaşdın, deyir ki, mənim deyil, fake səhvədir. Cəbhəçilərdə belə şey olmuşdu, yazdadım. Baxın indi. Ay millət, kimin götü çatar, bax belə. Alçaltmaq üçün yox, qaldırmaq üçün səviyyəli, özünə uyğun da səviyyəli videolarını paylaşıbdı. Üçü də özüdür, yeni səhifəsidir, Mehriban Əliyeva. Kimin duxu çatar bunu belə eləməyə? Deməli, Mehriban Əliyeva, mən deyəndə ki, bir neçə ailənin, Mehriban Əliyevanın, onun qızlarının, nəvələrinin bir neçə fake səhifələri var və trolluqdan məşğuldular. Trolluqdan məşğuldular, inanmırdınız. Zəki bəy, görürsəm, başına dönüm. Mehriban Əliyeva, bəlkə də Leyla Əliyevadır, indi o da ola bilər, anasının adından şey eləyə bilər, ola bilər, elə deyil mi? Hər şey ola bilər, Qabil, hər bir şey ola bilər, yəni ki, çünki biz bilirik ki, yəni bu alə, yəni ki, Rusiya tərəfindən olduqca çox güclü, yəni qorunur, necə deyərlər, və PPK Yezidük komandası tərəfindən çox güclü qorunur. Həlbət ki, dəfələrlə biz demişik ki, biz bilirik bunların, yəni bizim kəşfiyyatçılarımız çox gözəl işləyir, istəyir Türkiyədə, Rusiyada, Azərbaycanın özündə. Yəni bizim bozqurtçularımız var, olduqca çox gözəl işləyirlər bütün. Ailənin pul köçütmələrini, oliqarxların pul köçütmələri hamısı bizim tərəfdən izlənilir, qeydiyyata alınır və saxlanılır. Biz bunları bilirik. Niyə? Çünki inşallah gələndə ona görə biz o sözü elə belə demirik ki, yer kürrəsindən qırağa hara qaça biləsiniz? Varmı elə bir yer siz qaçasınız ora? Yoxdur elə bir yer. Ona görə də yəni ki, təkliflər də sizə çox elədik, yəni ki, İlhama və onun ailəsinə təkliflər çox elədik ki, gəlin söhbətə, yəni ki, biz sizə həqiqi mənada yol göstərək. Niyə? Çünki bayaq söhbətin lap verilişin başlamasında dedim ki, yəni siyasətçi kimdir? Yəni, amma necə deyərlər, bütün millətini, yəni xalqını sevən insan kimdir? Mənasını, yəni mən xırdaladım sizə ki, yəni xadim, yəni dövlət xadimi kimdir? Yəni mən bunu sizə incəliyinə zəndidim və göstərdim ki, həqiqətən də əsl dövlət xadimləri kimə deyə bilərsiniz? Yəni ki, nəyə görə? Çünki onlar həm keçmişə baxırlar, həm bugünə, həm gələcəyə. Xalqının 50 il, 100 il qabaq nələr olmasını həyata keçirtməyə çalışırlar. Bunlar dövlət xadimləridir. Siyasətçilər isə bunlar hamısı oyunçulardır, fahişələrdir. Onlar elə şeylər qanmazlar. Onlar səs yığmağı,
toplayanlar, yani belə də makler geliyirlər bunlar. Ona görə də inqilab məsələsini biz qoyanda biz, çünki bilirik ki, yani ki, durun nümayişə çıxın deməyin mənası nədir? Çünki nümayişə çıxmadın bu rejim nə istəyir? Nəyə görə bana məsələn, Sevinc Osman qızı deyir məsələn, durun qalxın eləyin və yaxud qurban deyir, durun məsələn, nə şey eləyin qalxın. Baba bu rejimə bu lazımdır. Nəyə görə lazımdır? O ki, yumruq vuran oğlanlar var, ha, həqiqətən mübarizə. Onları tutub bassın türməyə. Yəni, xalqın vuran yumruqlarını, xalqın deyən kəslərini tutub məhv eləsin. Bax, Sevinc Osman qızı bunu başa düşmür, elə deyir. Başa düşmür ki, iyrənc bir düşmənlə üzəyik. Mən de, qınamıram da, qadındır məsələm üçün, şey eləmirəm məsələm üçün. Nəyə görür? Çünki dərin siyasəti bilmir də, indi o. O deməklə deyil ki, yəni ki, prokuror kimi suallar verə bilər müstəntik kimi, amma ki, klassik siyasəti bilmir. Yəni, nəzəriyyəni bilmir. Tək o deyil, onun timsalında, yəni bir çoxları bunu bilmirlər, elə danışırlar da. Məsələn, sən, niyə Əli Kərimli qalxmadı? Niyə Qabil gəlmir Bakıya? Niyə Erşad gəlmir? Yaxud Mizəli? Məsələn, deyirlər də belə sözdə. Axı, biz o vaxt ayağımızı Bakıya qoyarıq ki, biz bilək ki, xalq bizlə bərabərdir. Çünki biz xalqın uğrunda mübarizəni aparırıq. Xalqımızın azadlığı uğrunda, vətənimizin azadlığı uğrunda, milli istiqlalı uğrunda, qazilərimizin yaxşı yaşaması üçün, necə deyərlər, xalqımızın, uşaq pulusunun bərfa olunması üçün, sığortanın bərfa olunması üçün, necə deyərlər, haqqı ədalətin bərfa olunması üçün, sərbəst biznesin olması üçün, yəni ağır sənayinin Azərbaycanda olması üçün, yüngül sənayinin Azərbaycanda olması üçün, rahat ticarət, dövlət səviyyəsində böyük Orta Asiya ilə böyük proje, yeni düzən məsələsində marionetka olmamaq, batset kimi batsalı olmamaq, müstəqil ticarət, strateji müttəfiqlər özümüz üçün eləmək üçün Amerikanı, İngiltərəni, necə deyərlər, Orta Asiyada olan dövlətlərlə, Türk dövlətləri ilə məsələn, strateji müttəfiqliyə həyata keçirmək, Türkiyə ilə sərbəst ticarətin yaranması üçün, yəni ki, biz bunların hamısını həyata keçirmək üçün mübarizə aparırıq və sizi də dəvət edirik ki, siz də bizlə bərabər bu məsələdə ruhdan düşməyəsiz, mübarizə aparasız. Ona görə deyirik ki, balta, yaba, nə gəldi əlinizdə hamısını saxlayın. Tüfəngüz var, tüfəngüzü saxlayın. Haradansa silah tapmışsa onu da gizlədən saxlayın. Çünki bunlar lazım olacaq. Avropada böyük bir nümayiş yaratmaq lazımdır ki, ondan sonra Azərbaycanda hamımız gələk, mübarizəni bir kərəmli yerləyək ki, bu rejimi təmiz həbs edib, məhv edək bu rejimi. Başa düşün. Rus şovinist imperiyasının bütün düşmənlərini, yəni ki, bizə qarşı olan düşmənlərini hamısını həbs eləməliyik. Fars rejiminin, necə deyərlər həmçinin, bizə qarşı işləyən rejimin adına düşmənlərini həbs etməliyik. Biz bilməliyik ki, yeni düzəndə harada biz öz mövqeyimizi tutmalıyıq. Azərbaycandan böyük tranzit yolları, Azərbaycana 200-300 milyarddan yuxarı xeyir gələ bilər bu projedə. Bax, biz bunları istəyirik. Amma ki, indi vəziyyət necədir? Nə kənd təsərrüfatı var, necə deyərlər, nə zavod var, nə fabrik var, nə çexlər var düzəməli. Hamısını rekt deyilir bu rejim. Hər şeydən rekt deyilir. Kimin əlində biraz pulu var, alırlar. Evlərinə girib oğurluq edirlər. Özləri xüsusi quldurlar yaradıb, cəbindar oğrudurlar. Rusiyada, Avropada pullu bizneslə məşğul olan adamları tutub soyurlar. Baxın da bu rejim nəyinə məşğul olur da. Ona görə də bu rejimi tapdalayıb məhv eləmək lazım. Çünki bu rejim şirin sözlə, insaniyyətliklə yol göstərməyi qanmır. Bu rejim əməlli başlı genotidlən məşğuldur xalqımıza qarşı. Cavan-cavan qızlarımızı görün, nə kök hesablar. Məktəblər axırı dönüb olub nədir? Mama Rozalar orada yetişib müəllimlər. 8-ci, 10-cu sinif qız uşaqlarını satırlar əməlli başlıca. Ərəbləri töküblər. Dalını qumla silən ərəbləri töküblər Azərbaycana. Ki, qızlarımızı necə yoldan çıxartıblar. Zalan-zalan qız uşaqlarını. Ailələri dağıdıblar nə qədər. İndi siz fikirləşin ki, nə vəziyyətə, nə cürünə bizim başımıza bəlalar gətirirlər. Cəngavər oğlanlarımızı aparırlar polis şöbəsində, başına qapaz vururlar. Hələ durub deyirlər ki, zorlayacaq da sənə hələ.
Görüne göre alçaklığın derecesine bakayım lan buraya. Bayrağımızın üstünde zabitlerimizi zorlayıblar bu alçaklar. Yani kabul, ben bu kadar diyerdim, Allah saklamış. Ben çıkayım sen Allah. İnşallah boşayım. Güzel insan, güzel oldu kabul. Allah emaneti, Allah emaneti. Sağ ol, sağ ol. Sağ ol. Demeli değerli vatanların, değerli soydaşların. Mən sizə göstərəcəm sadəcə səhvəni necə vururlar. Birazdan düzdür, TikTok'da bu kanalda yayımda olacaq və burada yayım eləyəcəyik. TikTok'da canlı yayım. Baxın, 185.500'dür. Bir hazır 10 gündür açmışam. Baxın. Əzən səhviyə baxaq. Demə Məhəmməd yüklədiyi video 5 milyona yaxındır. Şey 500 minə yaxındır. Baxın. Baba, indi kanal necə vurulur? İlham Əliyev. İlham Əliyev necə qorxur məndən, gəlin göstərim sizə. İlham Əliyev necə məndən qorxur. Baxın. Qardaşlar, baxın. İzləyicimə baxın. İzləyici kütləsinə baxın. Bizlə. Milyon yarım. Milyon yarımdır babu. Milyon yarım. Yarım milyon. Aşağıdakı bu 2 gündür video paylaşmışam 54 mindir. Baxın. 1 milyon 200 min budur baxın. 1 milyon 100 min baxın. Altdakılara baxaq. 1 milyon 200 min. Baxın. Dostlar, 1 milyon 200 min. 700 neçə mindir? 785 min. Nərdəyisə 800 min. Bu birisi nə qədər? 9 neçə mindir bu? 996 min. 996 min. Baxın. 996 min. Altdakı nədir? Altdakı baxaq. 965 min. Baxın. Nərdəyisə hamısı çəkirdim. 2 günə, 3 günə 1 milyon civarında gəlir videolar. Videonu çəkirəm. 2 günə, 3 günə 1 milyon civarında izləyici olur. Yaxşı, sual ortaya çıxır. Sual ortaya çıxır. Necə olur 3 gündür İlham Əliyev artıq vurur yayımlarımızı, internet kəsir, aparaturalar gətirib, nə pox yiyib, nə qayırıbdır. Baxın, 54 mindən artıq qalxmır, baxın, 54 min. Necə oldu da, baxın, bütün videolarım 1 milyondan yarımdır. 1 milyondan yuxarıdır. 2-3 video 1 milyona yaxındır. Necə oldu? Bax, bu 54 mini 3 gündür keçmir. 3 gündür. 3 gündür bax, bu video 54 mini keçmir. Necə oldu? Bax, 2 saatə yaxındır video çəkmişəm. 12 mini keçmir. 12 mini keçmir. Necə oldu? Bax, bax, budur. Bax, 12 min, daha az 13 min. Bu axı olmalıydı. Normalda vurulmasa artıq bu 200 min olmalıydı. Vurulmasaydı 200 min olmalıydı. İndi düzdür, mən TikTok'dan zəifəm, yəni belə götürəndə nə olsun, dünya reytingində 70-80-ci yerlərdəyik. Hansısa cihazlardır da, vururlar da. Düzdür, mən çıxış eləyəcəm, mən çıxışımın önəmli hissələrini kəsirlər, paylaşırlar. Allah var eləsin, Allah canlarını sağ eləsin. Yəni, hara girirsən, Qabil TikTok'da bir nömrədir. Yəni, mən sizə keçsəm və dedim mən, neçə yüz min, neçə milyard adam baxmışdı bu gün? Yox, yox, bizə də deyəcəm indi sizə. Mənim bir ay ərzində, bir ay ərzində videolarıma baxış sayı, yəni ola bilər bir adam 100 dəfə baxıb, ola bilər bir adam bir dəfə baxıb, 1 milyard 300 milyon, 1 milyard 300 milyon dəfə mənim videolarıma baxılıbdır. İndi elə adam var, heç baxmayıb, elə adam var 100 dəfə baxıb, o heç. 1 milyard 300 min dəfə, mən təkcə bir ay ərzində, ha, son bir ay, o mən yox, Məhəmməd Mirzəli ilə 5-6 səhifədə baxdı, dedi qabili, bax, 7-8 səhifədə hesabladıq, 1 milyard 300 milyon. Yəni, heç biri mənim kanalım deyil olar. Heç biri bu kanallara aidiyyatı yoxdur bunlar. Qabilin bir ay ərzində Azərbaycan xalqı 1 milyard, də deyəcəyiz ki, hə, ha, bu adam çoxsu gülmək üçün baxıbdır. Elə mi? Belə də demək olar. Birincisi, hər halda onlar da sizin o videolardan mən izlədiyim kimi siz də izləyibsiniz. Hər halda. Düzdür. Bir 20-30% bəli, gülmək üçün videolar, kimisə söyməyim, hansısa məmuru pis vəziyyətə qoymağım. Belə videolar da var. 20-30% bəli. Birincisi, son zamanlar nətər deyim, elə prezident olan devlət başına gələnlər elə kevenşiklər, blogerlər, söyüş söyənlər, generallardır. Baxın da, Avropada və dünyada gələn prezidentlər necədir? İkinci, götürün gülmək üçün deyək.
Kim var məsələn? Türkiye'de gülmək üçün kim var? Vallahi dönemində Şaban Kemal Sunal namizədliyini versə cəmat ona səs verəcək. Qardaş, güya bu ağladanlar gəldi bizi nə günə qoydu? Ağladanlar. Bu ağladanlar gəldi də nə günə qoydu? İlhama cəmat niyə sevdi birinci dəfə İlhamın olmadı? Hamı fikirləşdi İlham Əliyev ikən paxuist adamdır. Da bilmədilər İlham Əliyevin 2 ton 8 kaseti var. İlham Əliyev prezident olmayacaq. Min dənə prezident olacaq. Əzəm vətənlər. Nəsə, dəyərli soydaşlarım, dəyərli vətənlərim. İndi uzun sözün qısası getdi TikTok'a. TikTok'a. Xahiş edirəm. Canavarlar. Canavar. Aa, burada xəbərlərim vardı mən sizə verməli. Onu da TikTok'da verəcəyim. İstəyirsiniz burada verim xəbərlər. Ha? Verim mi burada? Gəlin verim xəbərlər. Oba, oba. Baxaq, getdi. TikTok'un da öz xəbərləri var. Narahat olmayın. Getdi. Orxan Sultanov Xarici Kəşfiyyat İdarəsinin rəisi Ramiz Mehdiyevin öcəyi oğlu. Orxan Sultanov, xarici kəşfiyyat, bu elə belə adam deyil, ha. Ooo, Əlin Ağıyevin, Əlin Ağıyev isə nə inəyər bu? Öz savadına görə deyirəm, ha. Savadına görə deyirəm, Orxan Sultanov Əlin Ağıyevi belə salfetka kimi götünü quruluyar, Əlin Ağıyevdən bu, belə götünü quruluyar, tulluyar o ana. Salfetka kimi. Orxan Sultanov Əlin Ağıyevi qandon kimi şeyinin başına taxar, elə öz arvadını dindin eləyib qayırar, sonra tulluyar. Bir, Orxan Sultanov belə baxanda çox savadlı adamdır. Əsl KGB-şnikdir. Oğraşın biridir, ancaq əsl KGB-şnikdir. Bu Əlin Ağıyev, Kamran Əli, bura korrupsiyonel şeylərdir. Orxan Sultanov birbaşa Prezident İlham Əliyevə tabidir. Nəzarətə nəzarət. Baxın, biz de elədik ki, tək müdafiə naziri nə etibar yoxdur, başqa qüvvələr qoyublar. Tək detexiyə etibar yoxdur, başqa qüvvələr çıxardıblar, xarici kəşfiyyat. Tək daxili işlər nazirinə etibar yoxdur, bunun üçün bandadır çıxardıblar. İnan Allah, bax, daxili işlər nazirliyi bandadırdan biz nətər qorxur? Bandadırdan. Hər bir qurumun, prokuraturanın özünün silahlı qüvvələri var. Gömrüyün özünün silahlı qüvvələri var. Qardaş, fövqaladən özünün silahlı, hər yerdə silahlı qüvvədir. Bilmirsən bu neçə prezident var, neçə güc strukturu var, nədir, nədir. Nəysə, Orxan Sultanov az bilmir. Orxan Sultanov artıq bilir ki, Əliyevlərin sonudur. Sonudur, xarici kəşfiyyatın rəhbəri da ki, Azərbaycanın elə bir ki, Hakan Fidanıdır. Bu ki, o strağın başını bıraxın, Əlin Ağıyev ancaq gəlinini qayırmağı bilir. Orxan Sultanov üstəlik Ramiz Mehdiyevin öcəyi oğludur. Orxan Sultanov xarici kəşfiyyat dövlət xidmətinin rəisi general polkovnik və birbaşa prezidentə tabidir. Birbaşa nazirdən üstün vəzifədədir. Deməli, arvadını bu adam Orxan Sultanov hər gün döyürmüş. Xüsusilə bu gün arvadı ölkədən qaçmaq istəyib. Arvadı hicaba bürünmüş formada aeroportdan keçmək istəyərkən şübhəli şəxs kimi saxlanıldı. Onun hicabını açdılar. Görüblər ki, üzü gözü gömcöydü. Sonradan biliblər ki, bu general polkovnik prezidentə tabi olan Orxan Sultanovun arvadıdır. Arvadı DTQ işçiləri otuzdurub maşına, qaytartdırıb Orxan Sultanov evinə. Mən biri, bu xəbər gəldi, bu xəbəri belə veriblər, eləmi? Hərənin arvadı bir cürə qaçdı. Baxın, vilayətin arvadı qaçdı, güya başqa kişiyə qoşuldu, ərəbə qaçdı. İlhamın qızları başqa ərəb adından, o birisi başqa. Hərə bir cürə arvadını qaçırdır və yaxud oynaşını qaçırdır, eləmi? Ta Milli Bankın rəisindən tutun hamısı. Orxan Sultanov, mən inanmıram ki, arvadını döydü, gömcöy oldu, götbaş oldu, nə bilim nə oldu, arvadı ölkədən qaçırmış da. Nə bilim, nə inədin? Ağar, bu mutfilm söhbətlərdir bunlar. Düzdür, məlumatı biz atıblar. Hökumət bəzən, hökumətin içindəki qüvvələr özünə sərf eləyən məlumat da atır bizə. Mən belə düşünürəm ki, sadəcə İlham Əliyev hökumətinin sonudur. Bunlar belə bir senari qurublar ki, Qabil ki, bir neçə mediyada səsləndirəcək o cümlədən Qabil. Orxan Sultanov arvadını döyübmüş, kişidir bu kişi. Arvad da qaçırmış tutublar. Hə?
İndi hansısa bir vasitə ilə sabah hökumət dağılanda Orxan, Orxan hanı sənin sərvətin? Deyəcək arvadda. Hanı sənin arvadın? Deyəcək xaricdə. Heç özüm də bilmirəm. Döymüşəm qaçıbdı. Hə, döymüşəm qaçıbdı. Bunlar hamısı belə qinidadılar. Bunlar hamısı belə qaçırlar ölkədən. Dostlar, dəyərli həmvətənlər. Orxan Sultanov arvadını döymüş. Nəyə görə döymüş deyər? Qəhbəli eləmişdi? Yoxsa şoförlə yatmışdı? Boş-boş şeylərdir dostlar. Sadəcə hamısı arvad uşağını qaçırdıblar. Qaçırtmayanlar da qaçırdır İlham Əliyevin sonu. Lirik istirahət mərkəzini kim yandırdı? İstirahət mərkəzi Lirik Lənkəran yolunun üstündə yerləşir. İstirahət mərkəzini Mehriban Əliyevanın göstərişinlə yandırdılar. Təşəbbüsü Təbəssümüdür adı. Adı Təbəssümdür. İstirahət mərkəzi Kəmaləddin Heydarovundur. Kəmaləddin Heydarov onu vermək istəməyib ailəyə, yəni Mehriban Əliyevaya. Deməli, hazırda Kəmaləddin direniş göstərir. Yəni, əvvəl Kəmaləddin bunlara yalvar-yaxar etdi, mənə toxunmayın, mənə dəyməyin, sərvətinin böyük bir hissəsini verdi. Dedi, sizə görə qazandım, dədənə görə vəzifədəydim, sənə görə vəzifədəyəm, qazandım, alın, sərvətin 90%-ini. Hələ ilə vaxt olub Kəmaləddini küstürüblər, deyib ki, mənim otelimi verin, Berlindəki otelimi, mənə heç nə lazımdır, hər şeyi verib sizə gedəm. Belə şeylər də olubdur. Mehriban Əliyeva Kəmaləddini minməkdən əl çəkməyib, indi isə Kəmaləddin artıq çilədən çıxdı, Kəmaləddin Şoygu ilə danışıb. Biz Kəmaləddin ən yaxın dostu Şoygudur, bir yerdə oxuyublar, dostlar. Şoygu deyib ki, Kəmaləddinə, sənə nə lazımdır, dəstək verəcəm. İlham Əliyev ailəsinin qabağında sınma, nə var direniş göstər. Yəni, haqqını al. Dünən də Azər Siğortanın prezident sərəncamla ləğv etdi Azər Siğorta. Azər Siğorta Kəmaləddin idarəçiliyində idi. Dünən prezident ləğv edirdi. Bəli, artıq Kəmaləddin Heydarov direniş göstərir. Hamısının namusuna basasınız, hamısı bir uğraşdı. İlanın ağına da lənət, qarasına da. Deməli, səhər saat 5-də 6-da yandırdırıblar. Hansı, bax, mən sizə bir şey deyim. Hansı zəlzələlər, deyirəm ha, hansı zəlzələlər, əzizən vətənlərim, gecə saat 3-dən 6-ya qədər olursa, baxın, hansı zəlzələlər, dağıdıcı zəlzələlər, gecə saat 2-dən 3-dən səhər 6-ya qədər bu vaxt ərzində olursa, bilin ki, 99% bu zəlzələlər süni zəlzələlərdir. Bu zəlzələlər tektonik silahlarla olan zəlzələlərdir. 99%. Hansı zəlzələlər o Ermənistandakı kimi, bəzi var da o qədər, Yaponiyada oldu gün orta. Bu belə başqa vaxt olursa, bilin ki, 99% təbii zəlzələlərdir. Bundan da başqa dəyərlən vətənlərim, yanğınlar. Azərbaycanda, bax deyirəm asıl, Azərbaycanda yanğınlar, səhərə yaxın, gecə və səhərə yaxın olan yanğınların 99%-i Mehriban Əliyeva, İlham Əliyev tərəfindən göstəriş verilib yandırılan obyektlərdir. Gecə, səhərə yaxın. Və deyəcəz, günüz yanğınları da olubdur, bəzi yanğınlar var, günüz olubdur. Günüz olan yanğınlar da klanlararası dava, gözdağı ya da Rusiyanın əli olan yanğınlardır, təxribatlar, biləsiniz. Yəni, bütün hallarda daha çox gecə yandırılan, səhərə yaxın yandırılan yanğınlar birbaşa Mehriban Əliyevanın göstərişindən olur. İntəzə elə yerlər var ki, onu səhərə yaxın yandırmağa ehtiyac yoxdur, elə onu günüzdə yandırmaq olar. Nəysə. Dəyərli əmədərlərim, dəyərli soydaşlarım, Ruslar, Qarabağdadır, 20 min Rus qoşunu Qarabağdadır və bilirsiniz, Türkiyənin müdafiə naziri Yaşar Gülər Azərbaycandaydı. Yaşar Gülər Xan kəndinə getmək istəyib, deyib ki, Xan kəndi sizindir, eləmi? Demirsiniz, bizdədir, futbolcada oynamadınız, keçirmədiniz. Hə? Polisə də qoymuşsunuz ora. İndi gedək Xan kəndinə. Və Ruslar icazə verməyib, olmaz Xan kəndinə. Girişinə nə bizim müdafiə nazirini buraxmayıblar, nə də Türkiyə müdafiə nazirini.
Xan kəndinə buraxmayıblar. Əzizim vətənlərim, bu barədə yenə də danışacağam. Deməli, dostlar, yayımımızı bəyənin və paylaşın. İndi keçirik TikTok'a. 25 dəqiqədən sonra TikTok kanalında, orada da TikTok'a aid gözəl xəbərlərlə xidmətinizdə olacaq və xahiş edirəm ki, hər biriniz gəlin. Demə, mənim Dağıstanda köçmüş ki, Sabit dayımın arvadı Lənkəranda rəhmətli. Nəsə Lənkəranda. Bu hansı cındırdı bu? Cəmaatı söyür bunu. Niyə rədd eləmirsiniz burada? Türk oğludur, nə bilim, nə pox oğludur bax burada. Nədir? Adından çıxıb bax burada Türk oğlu adından talışları söyür, Lənkəranları söyür. Niyə bloklamırsınız onu? Bəlkə də bloklayıblar, mənim qabağıma çıxıbdı, ola bilər. Bu da Sıraz Ergün yazdı, sənin dayının arvadı cırıq olubsa, hamı qayırıqsa, onun olmalı. Düz deyir, dayının arvadı cırıq olubsa, düz elif Lənkəranlar. Nəsə, dəyərlə vətənəm, dəli soydaşlarım, TikTok'da olacaq düz 23 dəqiqə sonra. Xayiş edirəm, hamınız gəlin, ölümünə dəstək verin. Xüsusilə orada o nəm şikayət elətdirmək istəyirlər, nələrsə yazdılar, onda birbaşa qabildən irəli yazın, like verin, hərəkət edin, dostlara paylaşın. Siz mənim mən eləyən sizsiniz. Orada gənclər gəlib, orada uşaq-muşaq gəlib, orada baboşvari insanlar çoxdur. Sizin orada olub məni ölümünə dəstəkləməniz vacibdir, dostlar. Vacibdir. Qoy görsünlər qabil necə sevilir. Yəni, oldu. 23 dəqiqədən sonra TikTok'da görüşürük. TikTok'da bilirsiniz də böyük səhifəmizdə olacaq. 185 min, 186 min abunəsi olan səhifəmizdə. Nəysə, sağ olun.